Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin Krakov görüşünün nəticələri münaqişənin nizamlanmasına təkan verə bilərmi? Çətindir demək, çünki əslində qalsa bizə çatan məlumat ondan ibarətdir ki, yeganə nəticə, hansı ki məlum olub, deməli 7 ya 8 nəfər müşahidəçinin sayı artacaqdır. Və onlar Andrey Kasparçyk missiyanın çərçivəsində fəaliyyət göstərəcəklər. Təbii, bu addım hələ danışıqlardan elə bir məlumat vermir. Çünki biz gözləyirik ayrı bir məsələ öz həllini tapsın. Yəni, substantiv əsas mövzulara aid bir real danışıqlar başlasın. Mən doğrusu pessimist yanaşıram bu görüşün nəticələrinə, çünki hiss olunur ki, Ermənistanın elitası öz leksikanı, siyasi leksikanı konfliktə aid daha da sərtləşdirir. Və bu baxımdan, bu fonunda real danışıqların getməsi hesab eləyirəm ki, mümkün deyil. Rusiyalı həmsədr İqor Popov bildirib ki, Krakov görüşündə nazirlər vasitəçilər tərəfindən hazırlanan əlavə 7 müşahidəsinin fəaliyyətini müəyyən edən sənədlərə prinsipal razılıq verib. Müşahidə missiyası müşahidələrini Azərbaycan və Ermənistanın beynəlxalq ictimaiyyət tərəfindən tanınan sərhədlərində, yoxsa təmas xəttində aparacaq? Bunun mexanizmi necə olacaq? Səmərəliliyi nə olacaq? Mən belə başa düşdüm ki, təzə mandatda getmir. Mandat yəni onların səlahiyyətləri və vəzifələri idarə eləyən bir sənəddir. Yəni, təzə mandatda söhbət getmir. Sadəcə olaraq, 20 ildən çox əvvəl qəbul olunmuş mandatın əsasında sadəcə olaraq işçilərin sayı artacaqdır. Təbii, onlar müşahidəni təkcə sərhədlərdə yox, təmas xəttində yox, həm də dövlət, iki dövlətin ərazisində də aparırlar və bu baxımdan onlar elə bir mənbə idilər ki, icraçı sədrə regionda olan vəziyyəti məruzə eləyirlər. Yəni, onların vəzifəsi bundan ibarətdir. Yenə də deyirəm, söhbət təzə mandatda getmir. Sadəcə olaraq sənəd ya da dəstək ondan ibarətdir ki, bu 20 ildən çox qəbul olmuş mandata əlavə olaraq təzə işçilər götürülür. Təbii, ermənilər də bunu yetərincə saymırlar. Azərbaycan da buna bir texniki bir addım kimi baxır. Amma əsas məsələ ondan ibarətdir ki, real danışıqlar başlayacaqsa, yoxsa yox. Mən dediyim kimi, Ermənistanın mövqeyi təbii ki, optimizm üçün əsaslar yaratmır. İkinci pessimist, belə deyək, əhval ruhiyyə üçün əsas verən məsələ ondan ibarətdir ki, beynəlxalq ictimaiyyət də Ermənistana heç bir təzyiq göstərmir. Əgər bu məsələ baş verməsə, təbii ki, danışıqların irəliləyişi mümkün deyil. Azərbaycan Xarici İşlər Naziri Krakov görüşündən sonra bildirib ki, həmsədrlərin kreativ təklifləri var. Sizcə kreativ təkliflər nə ola bilər? Çətindir demək. Mən də gözəl və hərdən bir xarici sözlərin tərəfdarıyam, amma kreativ nədən ibarətdir, çətindir demək. Çünki dediyim şəraitdə real danışıqlar mümkün deyil. Bir. İkincisi də təzə fikirlər də mümkün deyil. Çünki variantların hamısı bu 25 ilin ərzində müzakirə olunub. Onların təzə konfigurasiyası da mümkün deyil, çünki onların konfigurasiyası da müzakirə olur. Bilmirəm, hesab eləyirəm ki, təbii nazir optimist görsənir, amma inanmaq istəyərdim ki, bu optimizmin hansısa əsasları var. Son zamanlar yenidən münaqişənin mərhələli həlli ilə bağlı fikirlər səslənir. Sizcə danışıqlarda 2007-ci ildə müzakirə olunan Madrid prinsipləri qüvvədən düşüb? Elə isə münaqişənin mərhələli həlli nə deməkdir? Ümumiyyətlə, biz başa düşməliyik ki, paket variantı mümkün deyil. Yəni, həm sədrlər vaxtı ilə paket variantı təklif eləyəndə tərəflərə, orada belə bir ifadə var ki, sənəddə bu addımların icrası müxtəlif vaxtlarda baş verəcəkdir. Yəni, əgər hansısa addımların icrası müxtəlif vaxtlarda baş verirsə, bu deməli, mərhələli üslubdur.
Ümumiyyətcə bu paket variantı həm sədrlər vaxtı ilə deyirdilər ki, ona görə belə ad verilib ki, Ermənistan tərəfi öz ictimaiyyət üçün daha əlverişli şəkildə deməli məsələləri təqdim eləyə bilsin. Əslində paket variantı mümkün deyil, yəni fiziki baxımından mümkün deyil. Mərhələli variant hamı başa düşür ki, yeganə bir variantdır ki, məsələləri addım-addım həll eləyə bilək. Əgər tərəflərin iradəsi buna olsa, təbii ki, Azərbaycanın iradəsi var, biz istəyirik ki, məsələ həll olsun, bizim qaçqınlarımız qayıtsın, amma Ermənistanın bunu tərəfdarı deyil.